Mən ən çox məktəb oxumaq istəyirəm. Məni yayındırıblar məktəbdən. Kim yayındırıb? De, bilmirəm, mənə götürmürlər. Heç kəs götürmürsən? Yox. Niyə? Ona görə mən uşaq evinə istəyirəm ki, orada təhsil alım, oxuyum. Göydə Allah yerdə siz deyib gəlmişəm mən bura. Mən gəlmişəm bu uşaqdan yanı ki, bu uşağa köməklik eləyəsiniz. Hansı müəssisələrə yerləşdirirsiniz, yerləşdirin. Ta götürmüşəm bu yaşa kimi bələkdə bu uşağı böyütmüşəm. Özü bu yaşa kimi gətirib çatdırmışam, özü baxa bilmirəm. Bu uşağa baxa bilmirəm. Xəstə düşmüşəm özü. Bu balaca oğlum mənlə qalırdı. Elə bil ki, mən bunu bələkdə götürəndə evlənməmişdi. O evləndi. Dedi ki, mən əl verərəm, kömək eləyərəm sənə. Heç kim boyun hamısı qaçırtdı. Atdılar bu uşağı mənim üstümə 2012-dən ta anası rəhmətə gedəndən sonra, dünyasını dəyişəndən sonra. Bu uşaq mənim himayəmdədir. Bax, bu vəziyyətə düşmüşəm. Neçə aylığından siz baxırsınız? Elə bir ki, balnisada bu uşağı dedidəz, bax sizə. Götürmüşəm xəstəxanadan, gətirmişəm bu uşaq mənim. Özüm də işləmişəm hökumət işində, kardioloji sanatoriyada. Bu uşağı atdılar mənim üstümə, mən də işdən elədilər bu uşağa görə. Əgər sizin evinizi düzəltsək, təmir etsək, nəsə kömək eləsək. Siz yenə deyirsiniz, uşaq sığınacaq da olsun. Xoşqadan xanım, bu uşağın sağlamlığı mənə birinci növbədə önəmlidir. Heç evi yox, evidir. Bir sağlamlığı, bir də ki, onun təhsili mənə önəmlidir. Ona görə sığınacaq deyirsiniz. Ona görə mənə deyirsiniz.